Avropa İttifaqının müqaviləsinin 49-cu bəndində bir məsələ vardı. Qarşılıqlı öhdəliklər və qarşılıqlı maraqlar. Son qətnamə bu assosiasiya sahəsinin ruhuna tamamilə ziddir. Bu, Azərbaycan əhalisinin qərb təşkilatlarına münasibətini xeyli dərəcədə dəyişibdir, pisə doğru dəyişibdir. Qətnaməyə səs verən və Azərbaycanda olmayan 45 deputatdan fərqli olaraq, siz Azərbaycanda olmuşsunuz və bilirsiniz ki, Azərbaycan çox tolerant ölkədir. Azərbaycanda kilsələr, sinagoglar, məscidlər bir yerdə fəaliyyət göstərir. Avronest ona görə yarandı ki, həm monitorik bir yerdə olsun, həm nəzarət bir yerdə olsun, həm də müəyyən qanunlar orada müzakirə olunandan sonra yuxarı instansiyalarda müzakirə olunsun. Beynəlxalq təşkilatlar beynəlxalq hüququn törəmə subyektidir. Burada hər tərəfin həm öhdəliyi, həm də təhdidi olur. Xahiş edirəm ki, siz də öhdəliklərə əməl edəsiniz və belə qərarlar qəbul olunanda Avronestdə və başqa qurumlarda Azərbaycanın da fikirlərini alasınız.